Bildiyiniz kimi, oktyabr ayının 15-nədək Ağbağ Yaşayış Kompleksində Qurban Bayramı münasibəti ilə 25 illik kampaniya start verilmişdi. Bu kampaniya yüzlərlə ailənin ev sahibi olması üçün münasib şərtlər təklif edərək hər kəsin ürəyincə oldu. Ağbağ Yaşayış Kompleksi il ərzində bir neçə uğurlu kampaniyalar ilə diqqət çəkib, növbəti bir kampaniya isə İlkin ödəniş 5% olmaqla 25 ilə də ödəmə şərtləri ilə insanlara evlər təklif edir. Bu kampaniyada digər kampaniyalar kimi özünü sözün əsl mənasında doğrultdu və insanlarımız bu kampaniyalardan maraqlanmaq üçün bütünlüklə hər gün satış mərkəzinə dəvət olunurlar və bu kampaniyadan yararlanırlar və bu kampaniya özünün effektivliyi ilə seçilir. Qurban Bayramı kampaniyasına görə hər bir Azərbaycan vətəndaşı ilkin ödəniş 5% olmaqla 25 ilə də ödəmə şərtləri ilə ev sahibi ola bilər. Bu Qurban Bayramına görə keçirilən kampaniya çox yaxşıdır. Bu aşağı təbəqəyə cəmaat üçün, insanlar üçün çox yaxşıdır. Şəxsən mən də istəyərəm olsun, mən özüm də bundan yararlana bilim. İnsanlar maraqlansa, mən bura yönətməyə hazıram. Allah razı olsun. Sağ ol, çox sağ ol. Bütün vətəndaşları çağırıram, yəni imkanı ola. Bu elə bir kampaniyadır ki, yəni dediyiniz kampaniya, yəni həqiqətən hər kəs yəni bundan yararlanmaq istəyər. Mən də bütün vətəndaşları dəvət edirəm buna. Qeyd edək ki, müxtəlif təbəqədən olan hər bir ailənin rifahını düşünən Ağbağ Yaşayış Kompleksində belə kampaniyalar mütəmadi olaraq həyata keçirilməkdədir.